Mən özümdən 23 yaş kiçik kızımın maraqlarını məndən 25 yaş böyük anamın maraqlarına qurban verirdim. O günün qorxusu ilə illər boyu yaşayırsam, məsələn, məndə olduğu kimi. Və o düşüncəni ağlımın ucundan belə keçirtmək istəmirdim və qorxurdum, o andan qorxurdum. Amma o an oldu. Biz bəzən sanki atalarımıza haqsızlıq eləyirik. Mən öz mənimi də, öz maraqlarımı da hər bir zaman ona qurban etmişəm. Hoş gelmişsiniz Cəlilə xanım. Teşekkür ederim. Teşekkür ederim. Ben de size ki teklifimi kabul edip teşrif buyurmuşsunuz. Ben de teşekkür ederim davet için. Bir hanım, bir ana, bir nene ve cümleni siz tamamlayın. Bir evlat. Gəlin onda elə ilk olarak evlat kimi başlayaq. Siz Nurəngiz Günün ocağında büyümüşsünüz. Boyatmışsınız, onun şeiriyyətiyle yoğrulmuşsunuz ve mənəvi qatınızda Nurəngiz Günün nuru var. Bu simanıza da yansıyıb. Evladlıqdan mı başlayaq birinci deyirsiniz? Yani bir evlad necə olmalıdır mı? Gəlin onda mən də sual verim. Ondan mı başlayaq? Mən düşüncəmə görə bir evlad öz geninin, qanının daşıyıcısıdır. Da sadece ailesinin değil, onun en derin, tarixin belki derin köklerine kadar uzanan bir neslin davamçısıdır. Bir büyük anlamda götürsək, sadece öz ailesinin değil, ümumilikdə bir xalqın nümayəndəsidir her bir evlat. Ve bu evladın yetişmesi, bu evladın büyüyüp daha sonra həqiqətən də layiqli, söz gəlişi deyilən deyil, ləyaqətli bir vətəndaşa çevrilə bilməsinin kökü əlbəttə ki, onun doğulub, böyüdüyü, tərbiyə aldığı, qanında, damarında daşıdığı qan, tərbiyə aldığı ocaq, verilən təhsil və evdə görüb götürdükləri bütün bunlar həmin o vətəndaşın gələcəkdə vətəndaş adı alacaq olan hər hansı bir sahədə çalışacaq olan hələ bəlli deyil deyək ki doğulduğu zaman illər keçəcək nələr baş verəcək amma o ilk işartılar o evladın ailəsində baş verir doğulduğu ailədə. Evlat əgər böyüyüb bir müvəffəqiyyətin altına imza ata bilirsə, bir uğur əldə edə bilirsə, özündə bir kimlik daşıya bilirsə, bir şəxsiyyət daşıya bilirsə, əlbəttə ki, bunun üçün birinci növbədə bir daha deyirəm ki, köküdə aldığı ailəyə borcludur. Cəlilə xanım, həm də siz övlad sahibisiz, anasız. Ama övladınız sizden biraz da şikayetçidir. Bunu ben bilirim. Deyir ki, Cəlilə xanım nənə kifayet kadar vaxt ayırmayıb vaxtında. Ve hayatının müeyyən dönemlerinde siz işinizle bağlı, məsuliyyətlerinizle bağlı onun yanında olabilmemişsiniz. Bugün o anları hatırlayanda özünüzə necə haqq kazandırırsınız?
biraz daha sert diyeceğim. Onu bağışlamak olar mı? Bu benim en büyük arzum olup evladımın bütün anlarını görmek her bir valideyn kimi. Çok arzu etmişim ki her dakika her an yanında olum. Her dakika her an olmasa bile belki onun mene ihtiyacı olan en ehemmiyetli məqamlarda. Kişik yaşlarında, xəstələnəndə, ilk dil açanda, məktəbə gedəndə, birinci sinifə gedəndə, məktəbdən qayıdanda qarşılanmasında, yola salınmasında, məktəbi bitirərkən, son zəngində, buraxılış gecəsində, universitetə daxil olarkən, yanında, həmin o imtihana girdiyi gün, eşikdə gözləyərkən, və bütün bunlar əlbəttə ki, bir ananın, bir valideynin, sadəcə ananın deyil, həm də atanın da düşünürəm ki, öz övladı ilə bağlı görmək istədiyi, arzu etdiyi mərhələ-mərhələ məqamlardır. Bəzən vaxtsızlıq ucbatından ən yaxınlarını, ən istədiklərini və ən çox özünün istədiyi nələri isə qurban verməli olursan. Başqa bir yerə çata bilmək üçün, başqa birisinin yanında ola bilmək üçün, başqa birinə kömək etmək üçün, özünü təsdiq edə bilmək üçün, əgər konkret məndən gedirsə söhbət, bir elmi dərəcə almaq üçün, elmi əsər yazmaq üçün, ailənin keçimini təmin etmək üçün və s. və ilaxır. Və baxırsan ki, illər keçdi, illər elə amansızdır ki, və bir anda baxırsan ki, sənin evladın gəlib artıq elə bir yaşa çatıb ki, sən artıq deyək ki, ondan artıq müstəqilliyini artıq imza atır, ayaq atır və sən ondan ayrılırsan, o artıq öz həyatını qurur. Və o zaman düşünürsən ki, illər nə tez keçdi. Axı, mən bunu görmək istəyirdim. Axı, mən bu günlərin, o anların zövqünü yaşamaq istəyirdim. Həyəcanını, biraz əvvəl dedim, xoşbəxtliyini yaşamaq istəyirdim. Evladım məktəbdən gələndə günorta saatında qapını onun üzünə mən açım. Amma aça bilməmişim. Düşünürəm, mənim kimi çalışan qadınların çoxunun yəqin ki, həyatı bu şəkildə olur. Sizin uşaqlığınız da belə ötüb. Yəni, siz də ananıza biraz tam arzı qalmışsınız müəyyən mənalarda, müəyyən məqamlarda. Mən anamın ətəyindən tutub Azərbaycan televiziyasının bütün otaqlarını qarış-qarış gəzirdim. Çünki ondan ayrılmaq istəmirdim heç cür. Buna görə anama söz də gəlirdi, buna görə anam hətta töhmət də almışdı. Amma mən balaca Jalə heç bir şəkildə anamdan ayrıla bilmirdim və mən bağçaya getməmişəm, onu deyim sizə. Çünki anamdan ayrılmaq istəməmişəm. Mən heç bir qohum evində qalmamışam, çünki anamdan ayrıla bilməmişəm. Və çox çətinliklərlə mən onun yanına düşərək, belə deyim ki, çünki heç cür razı olmurdu, qəbul etmirdi, amma gəlirdim. O verilişə girərkən Diktor studiyasında otururdum. Yaşınız neçə olursa olsun siz ayrıla bilmədiniz anamızdan? Ayrıla bilmədim. Şərqiyə xanım məni bir şəkildə sakitləşdirməyə çalışırdı. Həqiqət xanım, Roza xanım, onların hamısının əhatəsində böyümüşəm. Tamila xanım, Jale dayan, indi mama bu dəqiqə studiyadan gələcək deyirdi. Amma yox, mən studiyanın içində də can atırdım. Nurəngiz Quliyeva veriliş apararkən, xəbər oxuyarkən, 5 yaşında Jalə bir kənarda oturub, sakitcə onu izləyirdi kameralara düşmədən.
ana varlığını yanımda her zaman istemişim olmasını. Siz özünüz de dediniz ki tam arzı kalmışsınız. Anamın dəli peşəsi, işi baxımından gecə saat 12-yə 1-ə qədər televiziya ekranları bağlanmadan gecəniz xeyrə qalsın demədən təbii ki növbəçi olduğu günlərdə evə gələ bilmirdim. Mən necə həsrətlə təbii ki gecənin bir yarısı ora gedə bilmirdim, amma evdə ekranın qarşısında oturub onu gözləyirdim ki anam gecəniz xeyrə qalsın dedisə yəqin bir 20 dəqiqədən sonra artıq evə gələcək. Yəni bütün bunların əlbəttə ki bugün nostalgiyasını yaşayaraq danışırıq, əlbəttə ki həyatın fəlsəfəsi elə bu bundan ibarətdir yəqin ki, həyat bir fırlanqıcdır. Nərgiz xanımın özünün bir fırlanqıc şeirində olduğu kimi biz dünyaya gəlirik, biz körpə oluruq, biz yavaş-yavaş böyüyürük, böyüdükcə bir çizəlgədən, bir həyat yolundan keçirik, gəlirik, həyatın qürubuna doğru gedirik və günün birində Nərgiz xanımın yazdığı kimi həyatın bir astanasında bir gün bir andaca donub qalırıq və o astananın başlanğıcında bir başqa körpə, bir başqa oğlan, bir başqa qızcığaz yeni həyata başlayaraq həyatını davam etdirir. Bu da həyat. Ayrılıq elə bir haldır ki, onu ən güclü sevgilərin belə bəzən gücü çatmır. Vaxt gəlir və də yetişir və biz onu yaşayırıq. Anadan danışırsınız, gözlərinizin içi gülür, parlayır, bəzən qəm sezilir. Mən bilirəm ki, çətinliklərim, ağrılarım çox olub həyatda, həddindən artıq. Amma əyib yoxdur, yaşayırıq, varıq. Mən günəşlə çox ilgilənirəm, günəşi görürəm, səhər sübhdən, dam çağını görməyə, üfüqü görməyə, günəş necə doğur, necə halələnir, onu görməyə. Onları görə bilirik, onlar bizə nəsib olur, onların yiyəsi oluruq o gözəlliklərin. Axşam bəzən ayı ötürürük yerinə, ay artıq o yuxulayır şair olanda. O xoşbəxtliklər var. O yerdə xoşbəxtəm ki, həyata, cəmiyyətə ziyansız bəşər tapşırır, bəşər evad, o mənim qızımdır. Ziyansız, xətərsiz, amma nə qədər eyni zamanda düşünən, xeyrxah, bunları ona aşılaya bilmişəm, o yerdə xoşbəxtdir, onun varlığı ilə, müjganımın varlığı ilə. Bir dostu itirməkdir sizin üçün, bir sirdaşı itirməkdir sizin üçün, tək ana deyildi. Bilirsiniz, niyə mən bu mövzuya toxunuram? Çünki hər birimiz bu anları yaşamağa məhkumuq sanki. Necə qavrayır insan? Və necə öhdəsindən gəlir axı, bu boyda sevgini yaşayasan, hiss edəsən, duyasan və onun ayrılığına qatlana biləsən, qəbullanasan, çünki həyat davam edir. Hər şey gözəldir həyatda, bir şeirdə deyildiyi kimi. Əgər günlük nəfəs ala bilirsən, Seyran Rəngiz xanımdan yenə sitat gətirəcəm. Səhər açılanda günəşi aynabəndin qarşısında görə bilirsənsə, gülləri, çiçəkləri, ətrini duya bilirsənsə, quşların səsini eşidə bilirsənsə, həyat var demək, o təbiətin gözəlliyini görə bilirsənsə, nəfəs ala bilirsənsə ən azından, nə isə bir iş görə bilirsənsə, kiməsə lazımlı ola bilirsənsə, deməli, həyat var və həyat davam edir. Və əlbəttə ki, hər şeyin başlanğıcı olduğu kimi, bütün bunların da bir gün sonu olur. Bir gün olur ki, sən artıq bu gözəllikləri görməkdən məhrum olursan. Bir gün olur ki, sən hər gün alışdığın, hər gün salam verməyə alışdığın, hər gün əlini öpməyə alışdığın, görməyə alışdığın insanı bir dəfəlik olaraq itirirsən həyatında. Amma söylədiyiniz kimi, həyat davam edir. Bəzən düşünürsən ki, bax o, özün qədər, özündən çox, yəni sevdiyin, dəyər verdiyin, həyatını tamamilə bağladığın birini itirdiyin anda sanki dünya qopacaq, sanki sən də yox olacaqsan həmin dəqiqə, o günün
qorxusuyla illər boyu yaşayırsam, məsələn, məndə olduğu kimi, illər boyu bir gün əgər onu itirərsəm, nə olar görəsən və o düşüncəni ağlımın ucundan belə keçirtmək istəmirdim və qorxurdum, o andan qorxurdum. Amma o an oldu, o an baş verdi. Çünki hər birimiz o yoldan keçəcək, bu normaldır, bu təbii bir prosesdir. O an baş verdiyi anda mən inandırım sizi ki, 50 il ərzində yaşadığım həyəcandan, qorxudan daha rahat bir his yaşadım. Çünki artıq o qorxunu yenmişdim. Artıq o yoxdur, yox olduğu anda gözümün önündə, gözünü əbədi yumduğu anda, bəlkə bu bir mənalı qarşılanmaz, mən sanki bir rahatlıq da tapdım. Çünki bir daha deyirəm, artıq qorxum yox. Yenə də Nurəngiz xanımın şeiri. Gəl, qol boyun olaq, son ayrılıq. Artıq qorxum yox. Nədən qorxacam artıq? Əgər həyatımı ən dəyərli varlığını itirdimsə və onu geri qaytara bilmək mənim gücümdə deyil axı. Mən nə etsəm mümkün deyil. Təbii ki, aradan keçən 7 il, artıq 8-ci ildir. Sual verdiniz, mən yenə kövrəldim. Bu bugün də belədir, bu sabah da belə olacaq. Mən özüm son dəfə gözümü yumana qədər həyata mən bilirəm ki, bu belə də olacaq. Amma eyni zamanda bir daha deyirəm ki, həyatın həqiqətlərini qəbullanmaq kimi bir şey var ki, biz bunu qəbul etmək məcburiyyətindəyik. Başqa şəkildə yaşaya bilmərik. Çünki başqa şəkildə bizim həyatından məhsul olduğumuz, cavabdeh olduğumuz insanlar var. Kiçik mənada götürsək, ailəmiz var. Axı, mənim də evladım var, onun da evladı var. Və yaxud bugün mənim dilimdən çıxacaq hər hansı bir sözlə gələcəyini qurmaq istəyən, həyatını qurmaq istəyən insan var ki, mənim vaxtında reaksiya verməməyim, mənim vaxtında o adamın yanında olmamam, sırf öz egomu yenə bilməməyim, sırf özümü düşünərək nələrdənsə, fəaliyyətimdənmi, peşəmdənmi uzaqlaşmağım axı kiməsə ziyan vurur, nəyəsə ziyan vurur. Nali xanım, anıya olan məhəbbəti dilə gətirərkən keçirdiyiniz hisslər və duyğular əslində sözə çevrilsə, bəlkə də bir əsər olar, bir nəğməyə dönər və biz daim onu ya oxuyarıq, ya dinləyərik. Sizin ailə fotoalbumunuzu biraz vərəqlədim, biraz arxivinizə başvurdum. Atanızla şəkilləriniz çox azdır. Bilirəm, o şəkil çəkdirməyi sevmirdi. Və ümumiyyətlə, siz atanızdan çox az danışırsınız. Buna mənim diqqətimi çəkir. Hər bir evladın qanında, genində, canında təbii ki, onun aid olduğu ailə, onun yaddaşı yaşayır, onun anası yaşayır, onun atası yaşayır, onun nəslinin, deyək ki, ən yaxşı və yaxud pis keyfiyyətləri yaşayır. Təbii ki, ata da ana qədər evladın dünyaya gəlməsində, evladın yetişməsində müstəsna rolu olan bir insandır. Və bu yerdə mən Cavad Heyətin haqqında çəkilmiş bir filmdə onun dilindən eşitdiyim bir cümləni xatırlatmaq istəyirəm. Atası haqqında danışır və deyir ki, mən ona aşiq idim. Mən onu bir aşiq kimi sevirdim. Mən o cümlə mən o qədər alt-üst etmişdi ki, o zamanlar o verilişi görəndə. O hissləri mən valideynlərimlə bağlı olaraq hər bir zaman yaşamışam və bugün də yaşayıram. Onlar mənim böyüklərimdir, onlar mənim hər şeyim olublar. Mən az danışıram atam haqqında, çünki atalı günlərimin o həsrətli günlər mənim üçün getdikcə o qədər kölgədə qalır ki, çox uzun müddət oldu, çünki mənim onu itirdiyim, atamı çox-çox illər əvvəl itirmişəm. Və bir şey də mən sizə deyim, bir həqiqəti də,
Biz bəzən sanki atalarımıza haqsızlıq eləyirik. İstisna hallar bir tərəfə qoymaqla bir çoxumuz atamızı anamızdan daha tez itiririk. Amma o ağrını, o acını, o əzabı bir o qədər yaşamırıq. Nə üçün? Çünki hələ tam yetimləşməmişik. Hələ arxamızda ana var, ana nəfəsi var, ana qüvvəsi var və dörd əllə anamıza sarılırıq. Atanı itirdikdən sonra, bax, mən bunu yaşadım. Mənim atam o qədər incə qəlbli insan idi, o qədər böyük, incə qəlbli və böyük ürəkli bir insan idi, çox sadə bir insan idi. Yeri gəlmişkən, Azərbaycan Radiosunun ilk rejissorlarından olub, əməkdaşlarından olub, daha sonra pedagoji fəaliyyətə başladı və həyatı boyu, belə deyim ki, ancaq sırf ziyalı maaşı ilə dolanan bir insan idi və mən çox gözəl bilirdim ki, atamın maaşı nə qədərdir. Mən balaca Jaləni 5-6 yaşımı xatırlayıram. Atam, bax, söz zamanına çəkər, yay aylarında nübar meyvələrin yetişdiyi və xeyli də bahalı olduğu zamanlarda gilas, gilənar, qaysı, alça məni bazara götürərdi. Evimiz bazarın tam yanında idi. Ürəyin nə istəyir, hansından istəyirsən, alım sənə deyirdi. Göz ucu baxırdım qiymətlərə və hesablayırdım ki, axı mən bunların hərəsindən heç olmasa yarım kilo aldırsam, atamın bir aylıq maaşı gedəcək. Mən heç bir şey istəmirəm, deyirdim. Elə şey olar, deyirdim, mən səni onun üçün gətirmişəm. Və mən bilirdim ki, o məni o anda sevindirmək üçün o meyvələrin hamısından alıb qoyur əlimizdəki çantaya. Heç bir zaman mən görmədim ki, əgər harasa getdiksə, əgər atamın yanında hansısa dostu varsa, ona imkan yaratsın ki, o cibindən nəsə bir pul götürüb xərcləsin. Bunu atam etdi hər bir zaman, hər kəsin yerinə. Mən bu böyüklüyü, onun o kiçik cibində o böyüklüyü ailəyə, mənə, həddindən artıq böyük bir sevgisini hər bir zaman görmüşəm. Anama böyük sevgisini görmüşəm. Cəli xanım, sanki taliyinizdə də bir bənzərlik var, bir oxşarlıq var. Müəyyən məqamlarda paralellər aparıram. Yaşadığınız hisslər, duyğularda da bir eyniyyət təşkil edir. Nədir bu mistika? Bu qədər mi? Deyirlər, bəzən qızlar anaların taliyini yaşayır. Müəyyən mənada bir oxşarlıq da görürəm. Sizin qızınız da sizi o sevgi ilə, o məhəbbətlə mənə elə gəlir, fərqləndirir, duyur, anlayır. Bu bir həqiqətdir söylədiklərimiz. Biz belə deyək ki, gördüklərimizi davam etdiririk. O atasözümüzdə deyildiyi kimi, nə tökərsən aşına, o çıxar qarşına. Yəni, mən bu şəkildə gördüm evdə anamın öz anasına olan ehtiramını, sevgisini, atasına olan hörmətini gördüm və mən bunu davam etdirdim öz ailəmdə. Qızım bunu gördü, məndən gördü və qızım bugün elə mənim qədər nənəsinin həsrətini çəkir və mən bilirəm ki, mənim qızım üçün necə ki bir zamanlar mən bunu sonradan etiraf etdim təbii ki, Nurəngiz xanımın yoxluğunda ona həsr etdiyim publisistik əsərimdə, esimdə etiraf etdim ki, mən özümdən 23 yaş kiçik qızımın maraqlarını məndən 25 yaş böyük anamın maraqlarına qurban verirdim. Bəli, yəni tərəziyə qoysaq, əgər baxmayaraq ki, o kiçik böyüməkdə olan bir uşağın öz anasına daha çox ehtiyacı var idi. Amma mən onun maraqlarını o anda anamın yanında olmaqla, onun ehtiyaclarını qarşılamaqla əvəzləyirdim. Və bugün mən eyni şeyi görürəm. Qəribədir, onda belə demək mümkünsə siz elə öz maraqlarınızı da, bəzən öz arzularınızı da mənim üçün heç bir vaxt, ümumiyyətlə, mən ifadəsini sevmirəm. O sevgi sizi yaşadır. Həmən o qurbanlar verdiyiniz sevgi bugün sizi ayaqda tutur. Bilirsiniz, mən kəlməsini heç sevmərim həyatım boyu. Nə gözəl ki, sizin verilişinizin adı odur, o. Və Nurəngiz xanım
bir yeri gelmişken Azərbaycan televiziyasına bir müsahibəsində verilişində sevgi haqqında sual verilərkən deyir ki, sevgidə mən yoxam, o var. Mən düşünürəm ki, bu geniş anlamda edilən sevgi söhbətidir. Bu sadəcə, belə deyək ki, kişi ilə qadın arasındakı sevgidən söhbət getmir. Bu, böyük sevgidən söhbət gedir, böyük sevgi fəlsəfəsindən söhbət gedir. Və hər hansı bir məfhum, hər hansı bir canlı nə varsa ona olan münasibətdə, əgər sən onu yox, özünü düşünəcəksənsə, o zaman əlbəttə ki, nə inkişafa nail olmaq olar, nə cəmiyyət inkişaf edər. Ona görə də düşünürəm ki, bəli, elə o anlamda mən öz mənimi də, öz maraqlarımı da hər bir zaman ona qurban etmişəm. Bütün bu yaşantıları gözünüzdən keçirəndə bir nəğmə oxusanız ya bir şeir söyləsəniz, o hansı misralar olar, hansı sözə söykənərsiniz ya da hansı səsə? Əlbəttə ki, bugün biz sırf belə deyim ki, həyatın ayrılmaz bir parçası olan ümumiyyətlə insan evladının yaşamının anlamı olan və bizim hər birimizin başlanğıcımızı başladığımız bətin anadan getdi söhbət bu veriliş boyu. Və əlbəttə ki, elə verilişin yəqin ki, ruhuna da uyğun olaraq ana mahnısı, ana bəstəsi, ana haqqında şeir, bütün bunlar əlbəttə ki, düşünürəm ki, mənim ruhumun nəğməsini ortaya qoya bilər. Düşünürəm ki, bizim verilişimizin axarı bugün elə oldu, elə bir məcrada getdi ki, mən verilişin sonunu da öz sözlərimlə yox, həyatımın sevgisi olan Nurəngiz Günün anasına həsr etdiyi İtirmişəm adlı şeiri ilə bitirmək istəyərdim. Bir işıq itirmişəm anamın gözlərində, bayatı itirmişəm anamın sözlərində, bir nağıl itirmişəm anamın dodağında, bir çıraq itirmişəm anamın sorağında, bir beşik itirmişəm anamın qollarında, bir ömür itirmişəm anamın yollarında. Yəni, sadəcə nöqtələrlə tamamlaya bilərəm bu misraları. Jalə xanım, təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Və əslində, kəş ki, vaxtsa biz hökm edə bilərdik. Kəş ki, bu qədər gözəl bir verilişdir. Verilişin adından başlamış, ideyasından başlamış, onun təqdimatına qədər. Hər bir şey o qədər ürəyimcədir. İlk gündən bəri çox arzu etmişdim ki, bu verilişin qonağı olun. Çox sağ olun ki, dəvət etdiniz. Amma bir daha deyirəm, sizin potensialınız o qədər genişdir ki, o qədər böyükdir ki, mən təbii ki, yarım saata bütün bunları sığdırmaq mümkün deyildi. Uğurlar sizə. Təşəkkür edirəm. Sağ olun. Bugün biz xanım, ana, nənə, siyasətçi, alim, amma daha çox özünü övlad kimi sevən, anlayan, qavrayan və başa düşən bir xanımın həyata münasibətini öyrəndik. Duyduq ki, ana məhəbbətini heç bir sevgi əvəz etmir və bu fikri yenə də deməyi özümə borc bilirəm. Vaxtında valideynlərinizin qədrini bilin, qəbrini yox, qəlbini bilin. Görüşmeyi dilerim.